Hoş gördük. Etibarlı haberin ünvanı ASTV'de Vakt İqtisadiyyat haberlerindir. Studiyada mənəm Namiq Əliyev. Önce iqtisadi xülasıyla başlayaq. Böyük qayıdışa dair birinci dövlət proqramının icrası üzrə hesabat prezidentə təqdim ediləcək. Başnazir Əli Əsədovun rəhbərliyi ilə keçirilən proqramın icrası üzrə nəzarət tədbirlərinin nəticələri haqqında iclasda dövlət proqramının növbəti icra mərhələsində işlərin operativ, vaxtında və yüksək keyfiyyətlə yerinə yetirilməsi üçün aidiyyəti qurumlara müvafiq tapşırıqlar verilib. OPEC Plus razılaşması üzrə Səudiyyə Ərəbistanı-Rusiya əməkdaşlığı davam edəcək. Bu açıqlamanı Səudiyyə Ərəbistanının energetika naziri Əbdüləziz bin Salman Əl-Səud edib. Bildirib ki, razılaşma çərçivəsində təşkilat üzvləri 2023-cü ilin sonuna qədər gündəlik neft hasilatını 2 milyon barel azaldacaq. 2024-cü ildən isə hasilatın sutkada təxminən 1,4 milyon barel azaldılacağı açıqlanıb. Bu ilin 9 ayında Azərbaycana dünyanın 184 ölkəsindən 1 milyon 539 min əcnəbi və vətəndaşlığı olmayan şəxs gəlib. Bu, əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 32,1% çoxdur. Ölkəmizə gələn turist sayına görə Rusiya, Türkiyə, İran ilk üçlüyü bölüşür. Əcnəbi və vətəndaşlığı olmayan şəxslərin 72,2% hava, 26,5% dəmir yolu və avtomobil, 1,3% isə dəniz nəqliyyatından istifadə edib. Bu ilin 9 ayında Heydər Əliyev Beynəlxalq Aeroportunun ümumi sərnişin dövriyyəsi ötən ilin müvafiq dövrü ilə müqayisədə 25% artaraq 4 milyon 325 min nəfərdən çox olub. Ötən ilin yanvar-sentyabr aylarında isə bu göstərici 3 milyon 223 min nəfər təşkil edib. Havalimanından ən çox sərnişin Bakıdan İstanbula və əks istiqamətdə daşınıb. Abşeron qaz kondensat yatağı Şahdəniz 2-dən sonra Azərbaycanın ən böyük neft qaz yatağıdır və onun işə salınması Azərbaycan Dövlət Neft Şirkətinin biznes profilini yaxşılaşdıracaq. Bu fikirlər Fitch Ratings Beynəlxalq Rating Agentliyinin məlumatında yer alıb. Bildirilib ki, SOCAR və Fransanın Total Energies şirkəti 2023-cü ilin iyul ayında Abşeron qaz kondensat yatağında hasilata başlayıb. SOCAR 2023-cü ildə Abşeronda 1,8 milyon barel neft və 707 milyon kubmetr təbii qaz hasil ediləcəyini proqnozlaşdırır. Qeyd edilib ki, Azərbaycanda əksər neft və qaz layihələri hasilatın pay bölgüsü sazişləri əsasında həyata keçirilir və bu müqavilələrdə SOCAR minoritar paya malikdir. Eyni zamanda SOCAR bu layihələrdə dövləti təmsil edir, neft və təbii qazın satışını həyata keçirir. Bundan əlavə, SOCAR dövlət tərəfindən dəstəklənən digər iri enerji layihələrində, o cümlədən Cənub Qaz Dəhlizi kimi layihələrdə də paya sahibdir. Yaxın şərqdə münaqişənin gərginləşməsi neft bazarında ciddi böhrana səbəb ola bilər. Hətta qiymətlərin 400 dollara qədər bahalaşacağı ilə bağlı proqnozlar da var. Başqa sözlə desək, tarix yenidən təkrarlanır. Mövzunu əməkdaşımız Samir Cabbarov davam etdirir. Oxşar böhran 1973-cü ildə də baş verib. Həmin dövrdə OPEC-ə daxil olan ərəb ölkələri Suriyə və Misirlə müharibə edən İsraili dəstəkləyən tərəflərə neft satmaqdan imtina edib. Nəticədə qiymətlər 4 dəfə artaraq idxalçı ölkələrin iqtisadiyyatına təsir göstərib. Hazırda neft bazarında belə bir vəziyyətin təkrarlanacağı riski var. Ona görə də Beynəlxalq Enerji Agentliyi həyəcan təbili çalmağa başlayıb. Bugün biz yaxın şərqdə neft bazarlarını yenidən və dərindən sarsıda biləcək böyük geosiyasi böhranla üz-üzəyik. Çünki bu regionda bir çox neft hasil edən ölkələr yerləşir. Hazırda münaqişədə hansı yaxın şərq ölkələrinin iştirak etdiyi və böhranın ticarət yollarına necə təsir edəcəyi ilə bağlı müzakirələr aparılır. Qlobal enerji təhlükəsizliyinin tezliklə sona çatacağı ilə bağlı proqnozlarda hətta neftin qiymətinin bir barel üçün 400 dollar olacağı da qeyd olunur. Chevron şirkəti həm İsraildən Misirə qaz ixracatını, həm də İsrailin Aralıq dənizindəki qaz yataqlarındakı istehsalını dayandırıb. Neft ixracı ilə də bağlı eyni risklər var. Bu cür birbaşa və ya dolayı təsirlər də ola bilər. Dolayı təsirlər daha çox dünya neft bazarındakı treyderin gözləntiləri ilə bağlıdır. Xüsusən də diqqət, münaqişəyə cəlb olunacağı halda İrana qarşı sanksiyaların sərtləşməsi və yaranmış vəziyyət nəticəsində Səudiyyə Ərəbistanının neft istehsalını azaltması ehtimalına yönəlib. Əgər OPEC Plus üzvü olan qalan ölkələrin iştirakı ilə Səudiyyə Ərəbistanı Rusiya əməkdaşlığı olmasaydı, biz digər bazarlarla müqayisədə hazırki sabitliyə nail ola bilməzdik. Bu əməkdaşlıqla sabitliyi qorumağa davam edəcəyik.
Yaşananların fonunda Amerika Birleşmiş Devletleri ordusu Suriye'nin şərqində Konuko neft yatağında yerleşen El Ömer bazasına daha çok silah ve hərbi texnika getirip. Çünkü bir müddet evvel İraq'ın İslam Müqaviməti Hərəkatı puallarla neft yatağı yaxınlığında ve Həsəkə eyaletində Birleşmiş Devletlerin hərbi bazasına hücum etmişti. Ona göre de burada hasilatla bağlı problemler yaranıb. Münaqişenin daha da genişleneceği təqdirde Hörmüz boğazı bağlanabilir. Bu da vəziyyəti daha da kəskinləşdirəcək. Çünkü boğazla esasen neft ixrac edən ülkelerin gəmiləri hərəkət edir. Samir Cabbarov, İqtisadiyyat Xəbərləri. İşğaldan azad olunan ərazilərdə əhalinin məşğulluq imkanları genişlendirilir. Bugün təqdimatı keçirilən Qarabağ Qobları adlı layihə də müharibə iştirakçılarının, qazilərin və şəhid ailələrinin sosial rifahının yaxşılaşdırılmasına hesablanıb. İşğaldan azad edilən ərazilərə köçən əhalinin 70%-nin məşğulluğu təmin edilib. 124 min müharibə iştirakçısı, qazi və şəhid ailəsi üzvlərinə 380 mindən artıq xidmət göstərilərək sosial ödənişləri həyata keçirilib. Mənzil təminatı proqramı icra olunub. Proqram çərçivəsində ilk mərhələdə bizim 50 nəfər bu kateqoriyada olan vətəndaşlarımız üçün Kobiya ilə birlikdə Kobiya Dövlət Məşğulluq Agentliyi və sosial tərəfdaşlarımızın birgə proqramı icra olundu. Onlar üçün müvafiq təlimlər keçirildi, müxtəlif sertifikatlaşma proqramı icra olundu və yaxın gələcəkdə onlar aktivlərlə təmin olunaraq öz kiçik və mikro bizneslərini quracaqlar. Biz düşünürük ki, bu proqram ilkdir və daha da genişlənərək aparılacaqdır. Qarabağ Qobları layihəsinin təqdimatında bildirildi ki, layihənin həyata keçirilməsi bu kateqoriyadan olan şəxslərin həyat şəraitinin yaxşılaşdırılmasına hədəflənib. Proqramı icra etməkdə bizim əsas məqsədimiz şəhid ailələrin və müharibə iştirakçısı olmuş şəxslərin, eləcə də ailə üzvlərinin maddi sosial rifahının yaxşılaşdırılması və yaşadıqları yerlərdə iş yerlərinin artırılmasına dəstək olmaqdır. Qeyd edim ki, artıq siz təqdimatda da gördünüz ki, ilkin mərhələdə Qarabağ Qobları proqramı Bakı şəhəri, Şamaxı, İsmayıllı, Şəki və Zaqatala rayonlarını əhatə edəcəkdir. Layihə çərçivəsində şəhid ailələri, müharibə veteranları və onların ailə üzvləri arasından seçilmiş namizədlərə maliyyənin idarə olunması, biznes planının hazırlanması, marketing, sosial media marketing, insan resurslarının idarə olunması, satış mövzularında zəruri təlimlər keçiriləcək, sonda iştirakçılara sertifikatlar veriləcək. Rövşən Əliyev, Mirəziz Mirəlioğlu, Rauf Məmmədov, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız. Ölkədə pensiya alan şəxslərin 58%-ni qadınlar, 42%-ni isə kişilər təşkil edir. Ölkənin sosial-iqtisadi həyatında fəal iştirak edən qadınların məşğul əhalinin ümumi sayındakı xüsusi çəkisi isə 49%-ə çatır. Ümumilikdə isə ölkədə işçi qüvvəsinin 43%-ə qədərini qadınlar təşkil edir. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin iclasında müzakirəyə çıxarılan gender bərabərliyinin təminatları haqqında 2022-ci il üzrə məlumatın müzakirəsində bu barədə danışılıb. Azərbaycanda gender bərabərliyi indi istənilən dövlət müəssisəsində və ya biznesdə qadınlarla kişilərin birgə çalışdığını görə bilərik. Xüsusən idarə etmə və qərarların verilməsində xanımların pay nisbəti artmaqdadır. Təhsil və səhiyyə müəssisələri ilə yanaşı polis, ədliyyə, icra hakimiyyəti orqanlarında bu daha çox diqqət çəkir. Məsələn, ali təhsil müəssisələrinin professor müəllim heyətinin say bölgüsünün təhlilinə əsasən qadınlar kişilərə nisbətən 63% ilə üstünlük təşkil edir. Dövlət tibb müəssisələrinin tibbi kadrlarının gender təhlili əsasən, həkim personalının 70,1% qadınlardır. Mədəniyyət Nazirliyinin strukturunda çalışan işçilərin 58,2% kişilər, 41,8% isə xanımlardır. Kişilər və qadınlar təhsilin bütün pillələrində bərabər şəkildə fəal iştirak edir və çox maraqlı bir rəqəm var ki, dünyada elm, texnologiya, mühəndislik və riyaziyyat fənləri üzrə təhsil alanların 35% qızlardır. Bizim ölkədə bu rəqəm 40%-dir. Deməli, bizdə daha yüksək. Bütün bunlar Milli Məclisin Ailə, Qadın və Uşaq Problemləri Komitəsinin iclasında müzakirəyə çıxarılan gender bərabərliyinin təminatları haqqında Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 2022-ci il üzrə məlumatında əksini tapıb. Hesabatda bildirilir ki, 2023-cü ilin əvvəlinə ölkə əhalisinin sayı 10 milyon 127 min 145 nəfərdir ki, onun da 50,2%-ni qadınlar təşkil edir. Ölkədə məşğul əhalinin 47,8%-i, iqtisadi fəal əhalinin isə 48,8%-i
18,3% xanımların payına düşür. İşsiz kimi qeydiyyata alınan vətəndaşların isə 6,5% zərif cinsin nümayəndələridir. Təhsilin bakalavr dərəcəsində qızlar 51%, magistr dərəcəsində isə 49% ilə təmsil olunurlar. Bu il ilk dəfə olaraq yerli icra hakimiyyətləri orqanlarından da məlumatlar alınıb. 76 rayonun məlumatı deməli, burada öz əksini tapır. Eyni zamanda qanun 15-ci maddəsinə əsasən iqtisadi və sosial münasibətlərdə gender bərabərliyinin təminatının həyata keçirilməsinə dair yeni hissələr əlavə olunub. Bütün bunların fonunda mənfi tendensiyalar da qalmaqdadır. Xüsusən erkən nigahların bağlanması sahəsində. 2022-ci ildə 18 yaşı tamam olmayan analar tərəfindən doğulan uşaqların sayı 2011 nəfər təşkil edib ki, bu 2021-ci illə müqayisədə 361 nəfər çoxdur. Ən yüksək göstəricilər 280 nəfərlə Qazax Tovuz, 245 nəfərlə Mərkəzi Aran və 240 nəfərlə isə Qarabağ iqtisadi rayonları üzrə qeydə alınıb. Bununla belə ötən il bölgələrdə 300-ə yaxın erkən nigahın qarşısı alınıb. Əli Rızayev, Elçin Tağıyev, Rüyə Bənənyarlı, İqtisadiyyat xəbərləri. Davam edirik. Avrozonadakı şirkətlərin xalis kredit tələbi azalıb. Avropa Mərkəzi Bankının korporativ və istehlak kreditləri üzrə oktyabr ayı üzrə keçirdiyi sorğunun nəticələrinə görə buna səbəb ilk növbədə yüksək faiz dərəcələridir. Həmçinin şirkətlər üçün sabit investisiyaların və istehlakçı inamının azalması da səbəblər sırasındadır. Məlum olub ki, Avropa bankları ilin son rübündə biznes və istehlak kreditlərində şərtlərin sərtləşdirilməsi, İpoteka kreditlərində isə dəyişməz qalacağını gözləyirlər. Qeyd edək ki, Avropa Mərkəzi Bankının növbəti faiz iclası oktyabrın 26-sında keçiriləcək. Bu arada Beynəlxalq Kredit Agentliyi Standard & Poor's İsrailin kredit reyting proqnozunu stabildən mənfiyə salıb. Ölkənin xarici və yerli valyutada uzun və qısa müddətli kredit reytingləri AA mənfi olaraq təsdiqlənib. Həmçinin İsrail-Fələstin münaqişəsinin daha geniş əraziyə yayılacağı və kredit həcminə gözlənilənindən daha mənfi təsir göstərəcəyi ehtimal olunur. Proqnoza görə ilin son rübündə İsrail iqtisadiyyatı 3-cü rüblə müqayisədə 5% kiçiləcək. Buna səbəb kimi təhlükəsizliyin pozulması, biznes fəaliyyətlərinin azalması və ehtiyatda olan əsgərlərin müharibəyə cəlb olunmasıdır. Lakin gələn ilin əvvəlində iqtisadi artımın bərpa olunacağı da gözlənilir. Dünyanın ən böyük dövlət fondlarından biri olan Norveç Sərvət Fondu 34 milyard dollarlıq zərərə uğrayıb. Bu barədə fondun investisiyaların idarə edilməsi üzrə vitse-prezidenti Trond Grant açıqlama verib. O bildirib ki, bu ilin 3-cü rübündə investisiya itkisi 2,1%, yəni 374 milyard Norveç kronuna bərabər olub. Xüsusilə texnologiya, sənaye və istehlakçı yönümlü sahələr fondun gəlirlərinə mənfi təsir göstərib. Qeyd edək ki, fond 1990-cı ildən ölkənin neft və təbii qaz hesabatından daxil olan vəsaitlə xarici ölkələrin səhmlərinə, istiqrazlarına və daşınmaz əmlak bazarına sərmayə qoyur. Hökumət bazar dəyəri 1 trilyon 340 milyard dollar təşkil edən fondun gəlirlərinin yalnız kiçik bir hissəsini istifadə edə bilir. Qalan hissəsi isə gələcək nəsillər üçün saxlanılır. 2023-cü maliyyə ilində ABŞ-nin büdcə kəsiri 1 trilyon 695 milyard dollara çatıb. Bu, ötən illə müqayisədə 23% çoxdur və 2021-ci ildə pandemiyaya görə yaranan 2 trilyon 78 milyard dollarlıq kəsirdən sonra ən böyük rəqəmdir. Kəsir artımının qarşısının alınması isə mümkünsüz sayılır. Çünki bu il ölkənin dövlət büdcəsi, dövlət borcu da 1 trilyon 75 milyard dollar çoxalıb. Bu rəqəmin sonuna qədər 2 trilyon dollar keçəcəyi ehtimal edilir. Rusiya Azərbaycan ilə sadələşdirilmiş gömrük dəhlizi yaratmaq niyyətindədir. Bu barədə Rusiyanın Federal Gömrük Xidməti rəhbəri vəzifəsini yerinə yetirən Ruslan Davudov məlumat verib. Onun sözlərinə görə Şərq-Qərb və Şimal-Cənub beynəlxalq dəhlizləri sayəsində əmtə dövriyyəsini 35% artırmaq mümkün olub. Rusiya rəsmisi Azərbaycanla yanaşı Türkiyə, İran, Çin və Suriya ilə də nəqliyyat marşrutlarının inkişaf etdirildiyini bildirib.
Əlavə edib ki, Azərbaycan, Çin və Moğolistan ilə gömrük nəzarətinin nəticələrinin qarşılıqlı tanınması layihəsi də reallaşdırılır. Və sıra gəldi qaynar xəttimizə. Hörmətli tamaşaçılar, 051-511-1956 nömrəsi bizim qaynar xəttimizdir. Bu nömrəyə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda sosial şəbəkə, WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.